Salam değerli futbol severler, değerli Qarabağ severler. Ekranda gördüğünüz kimi sizlere Şəhrüddin ve Bədavinin son durumundan məlumat vereceğim. Qarabağ komandasının mətbuat xidmətindən Gündüz Abbaszadə rəsmi məlumat verib, değerli dostlar. Bu barədə sizlere məlumat vermək istəyirəm. Qarabağın zərərli futbolçuları, müdafiəçi Bədavi Hüseynov ve qapçı Şəhrüddin Məhəmmədəliyevin durumuna aydınlıq gəlib. Klubun mətbuat xidmətinin rəhbəri Gündüz Abbaszadə açıqlamasında bildirib ki, oyuncuların vəziyyəti ağır deyil, lakin onlar komandanın bugünkü məşqində də iştirak etməyiblər. Həmçinin söz gedən futbolçular baş məşqçi Qurban Qurbanovun şans verəcəyi təqdirdə Avropa Liqasının qrup mərhələsinin 5-ci turunda Nantla səfər maçında oynaya bilər. Bədavi ilə Şəhrüddinin zədəsi ağır deyil, amma onların komandanın növbəti hazırlığında iştirak edib etməyəcəkləri də bəlli deyil. Ancaq buraxılan məşqləri nəzərə alsaq, hər iki futbolçunun hazırlıq səviyyəsinin necə olacağını demək çətindir. Ona görə də həm Şəhrüddin, həm də Bədavinin Nantla oyunda meydana çıxıb-çıxmayacaqları ilə bağlı yekun qərar baş məşqçimiz Qurban Qurbanov verəcək deyə Gündüz Abbaszadə bildirib. Qeyd edək ki, Bədavi ötən gün Premier Liqanın 11-ci turunda Turan Tovuzla maçda sıradan çıxıb, Şəhrüddin isə komandanın məşq zamanı zədələnib bel nahiyəsində ağırlar hiss edir. Və burada qeyd olunduğu kimi son məşq toplanışına da qatılmayıb bu iki futbolçu. Görünür ki, vəziyyət o qədər də ürək açan deyil. Hər halda bu oyuncular Qarabağ üçün olduqca vacib oyunculardır və bu baxımdan Qarabağ üçün bunların olmaması vacib itki hesab etmək olar. Siz nə düşünürsünüz? Bədavinin yoxluğunda müdafiədə Bəhlul'lə yanaşı Kevin Medina yoxsa Maxim Medvedev mərkəz müdafiədə çıxış etməlidir? Bu barədə fikirlərinizi yazın. Sizcə Luka Qurqaşvili Şəhrüddini əvəz edə biləcəkmi? Qarabağın ümumi heyətini də sizin nəzərinizə çatdırım, dəyərli izləyicilər. Gördüyünüz kimi Şəhrüddin Məhəmmədəliyevin əvəz ediciləri Luka Qurqaşvili və Amir Ramazanov var. Hər halda əgər Şəhrüddin meydanda olmayacaqsa, onu Luka Qurqaşvili əvəz edəcək. Müdafiə xəttində bəs Bədavini kim əvəz etməlidir? Bu barədə fikirlərinizi yazın. Bu arada müdafiə xəttindən söz düşmüşkən, onu da qeyd edim ki, Turan Tovuzla qarşılaşmanın 68-ci dəqiqəsində Elvin Cəfərquliyev Tural ilə əvəzlənmişdi və Elvin meydandan çıxarkən nədənsə Tural ilə göz-gözə gəlmək istəmədi və eyni zamanda əl sıxışmadı Turalla və bu əslində komandada bu iki futbolçu arasında narazılıq mı var deyə bir sual yaratdı. Hər halda qarşıdakı günlərdə bu məsələdə aydınlıq gələcək. Hər halda biz istəyirik ki, komanda içində hava yaxşı olsun, mehribançılıq olsun və Qarabağın uğurları davamlı olsun. Belə, videonu bəyənin dəyərli dostlar, fikirlərinizi şərhlər bölümündə yazmamışsınızsa yazın və kanala abunə olun, 40 min abunə olmağa az qalıb, siz də bu kanalın, Azərbaycanın ən aktiv idman kanalının bir parçası olmağının çəkinməyin. Uğurlar diləyirəm sizlərə və Qarabağ komandasına növbəti verilişdə görüşəcək.